Avropa xəbər agentlikləri alyansının baş assambleyası ilk dəfə onlayn formatda keçiriləcək. Bununla bağlı qərar Alyansa üzv xəbər agentliklərinin növbədənkənar toplanışında qəbul edilib. Onlayn iclasda təşkilata üzv olan 30 agentliyin rəhbəri, o cümlədən Azertacın İdarə Heyətinin sədri Aslan Aslanov iştirak edib. Müzakirələr zamanı iştirakçılar Avropada pandemiyayla bağlı tətbiq edilən məhdudiyyətlər, karantin rejimi və təhlükəsizlik məsələsini nəzərə alaraq baş assambleyanın onlayn keçirilməsi məqsəd da uyğun olduğunu bildiriblər. Qeydədəki Avropa Xəbər Agentlikləri Alyansı 1956-cı ildə Strasburqda təsis olunub. Dünya informasiya siyasətinə mühüm təsir imkanlarına malik bu media təşkilatı öz sıralarında Avropanın 32 aparıcı xəbər agentliyini birləşdirir. Azertac 2008-ci ildən Alyansın üzvüdür.